İsmaylıda nənə və babasını qətllə yetirərək öldürən Vüsal Qədirovun cinayət işi üzrə bəzi təfərruatlar bəlli olub. Dəhşətli qətil hadisəsi dayandığımız bu evdə, bu otaqda baş verib. Nəvə babası ilə nənəsinin əlqonunu bağlayaraq onu amansızca san qətllə yetirib. Ondan sonra evdəki bütün pulları götürərək qaçıb o baş şəhərində saxlanılıb. Bundan sonra Vüsal Qədirov qardaşının evinə gedərək onu öldürmək qərarına gəlir. Birinci elə bir qonşu səhər-səhər, ərsələr məlumatam gəlir, tez yuxudan dərir. Qonşu qonudan durub baxır, bütün toyuqlar açılmadı. İşıqları sönmədi. Hələ şübələniblər. Gəlib kəttədə də polis əməkdaşları olub da, onun məlumatı ilə bəs bu adamlardan səslənmir çıxmasına gedək baxın. Sonra olub polislər də gəlməyib, sonradan qonşu gəlib girib, baxıb ki, kisi də əl-ayağı bağlı, qanın içində pis vəziyyətdə yıxılıb qalıblar birdə. Qardaşının qaştığını gördükdə Qədirov onun evini yandıraraq aradan çıxır bazım oluşan mo zəncirlişi بس zakir ediyi ilə zəhininə ilə öldürüblər, əl-ayağın bağlayıb öldürüblər, tez gəl. Bunu 2 saat, 3 saat yarım çəkdə gəlməyim şəhərdən bura. Heç bir şey yananda gördüyüm şey əl-ayağın bağlayıblar. Sifət tanınmaz hala düşübdü. İndi bilinmir də nə ilə vurub, sonradan bəlli oldu ki, armatura ilə, qalın armatura ilə vurulubdur. İçərədən də qərat edib pul götürüb çıxıblı, təkrar çıxanda avkada boğub öldürübdi hətta ağzından nəm qızıl dişini götürüb, sepini götürüb, nəm üzüyünü götürüb. Hadisənin mülkü üstündə törədildiyi deyilsə də, qohumlar iddia edir ki, Qədirov cinayətli soyğunçuluq məqsədi ilə törədib. Mülk söhbətimiz yoxdur, qardaş. Onlar ayrı, biz ayrı bizim. Elə bir müsöbət yoxdur. Mən eşitdiyimə görə güya o evin satılmı, neyimi, o söhbətlər eşitməyəm. Bəli. Onunmı, 5 milyon, neçəm evin satılıb, o, o barədə söz-söhbətlər olub özlərində. Amma bizə barədə bir söz-söhbət olmuyor. Bura gəlməyə məqsəddə. Sırpla aparmaq olubdu. Təxmini 12-15 min arasında. Yəni bildiyimiz, bəli, bəli. Keçirdən təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Nələv və babasını xüsusi amansızlıqla qətlə yetirməkdə şübhəli bilinən Qədrov Vüsal Şirvan oğlu Bakıda saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir.